Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV nəfərində saat 23-ə olan xəbər buraxılışını təqdim edirik. Studiyada Yılmar Məmmədidir. Vaxt itirmədən başlayaq anonslardan. Ölkəmizdə Məhərrəm ayı başladı. Qafqaz Müsəlmanları İdarəsi əhaliyə müraciət etdi. Bakıda yaşayış binasında yanğın baş verdi. Sakinlər təxliyə edildi. Yağış yağacaq, şimşək çaxacaq. Həftənin ilk iş günlərinə gözlənilən hava şəraiti açıqlandı. İndi isə daha ətraflı. Azərbaycanda növbədən kənar parlament seçkisi keçiriləcək. Bəs hansı siyasi partiyalar prosesdə iştirak edəcək? Hazırlıq işləri nə yerdədir? Sualları elə partiya rəhbərləri cavablandırıb, izləyək. Milli Silah Partiyası olaraq biz hələ fevral ayında seçkilərə hazırlıqla bağlı qərar vermişik. Bu müddət ərzində seçkilərə hazırlıq prosesi yekunlaşıbdır. Artıq seçkilərə start verilib. Məlumdur ki, bəzi dəqiqləşmələrimiz qalıbdır. Gözləntilərimiz təbii ki, böyükdür. Ümid edirik ki, bu dəfəki seçkilər daha ədalətli keçirlər və parlament özündə ölkənin siyasi spektrini tam olaraq əhatə etmiş olar. Digər partiyalar kimi biz də bu seçkilərə hazırlaşırıq. Bundan əvvəl keçirilən növbədən kənar prezident seçkilərində də parlamentdə olmayan partiyalar içərisində bir böyük Azərbaycan partiyası bu seçkilərdə iştirak eləmişdi. İndi dəqiqləşdirmə işləri aparılır, namizədlərlə bağlı, dairələrlə bağlı və rəsmi qərar veriləcək seçkilərə iştirakla bağlı, ondan sonra namizədlərimiz müəyyən olunacaq. Parlament seçkiləri ilə bağlı biz ayın 1-də müzakirələr apardıq bizim qərar verici orqanda və qərarı aldıq ki, partiyamız seçkilərdə iştirak edəcək. O mənada mən partiya varsa seçkilərdə iştirak eləməyin mütləq olduğunu düşünürəm. Seçki qərargahı yaradıldı və ilkin namizədlərimizin kimlər olacağını müəyyənləşdirdik. Yekun siyahını bir həftə ərzində formalaşdıracaq. Təxminən 63 nəfərə qədər namizəd nəzərdə tutulur. Başdan gələn növbədən kənar parlament seçkilərində də iştirak etmək niyyətindəyik. Partiyamızda ilkin müzakirələr keçibdir. Müzakirələrdə partiya namizədlərini dəqiqləşdirir. Əminəm ki, qarşıdan gələn parlament seçkiləri demokratik, azad, şəffaf keçəcəkdir və Azərbaycan xalqının iradəsini ifadə edəcəkdir. Biz yaxın bir həftə ərzində Vəhdət Partiyasının baş məclisini keçirməliyik və nizamnamaya əsasən ancaq baş məclis qərar verir seçkilərdə iştirakla bağlı və namizədlərin irəli sürməsi ilə bağlı. Ona görə də indi buna hazırlaşırıq. Biz siyasi şurada qərar qəbullədik ki, biz optimal sayda namizədlərlə çıxış eləyək. Yəni, say arxasınca qaçmayaq. Ola bilər ki, misal üçün, 10 civarında namizədən kifayətləndik. AK Parti olaraq biz artıq prosesə başlamışıq. Səlahiyyətli nümayəndələrin MSK tərəfindən təsdiq olunması üçün lazımlı sənədlər təqdim eləmişik. Daha sonra namizədləri dairə komissiyalarına irəli sürmə prosesi başlayacaq. Bizim məqsədimiz 125 dairənin böyük əksəriyyətini əhatə eləməkdir və daha çox təmsilçilik əldə eləməkdir. Bugündən ölkəmizdə Məhərrəm ayı başladı. Qafqaz Müsəlmanları İdarəsi Qazılar Şurası bu barədə əhaliyə müraciət edib. Qafqaz Müsəlmanları İdarəsi Qazılar Şurasının Məhərrəm ayının başlaması ilə əlaqədar əhaliyə müraciət edib. Bildirilib ki, Elm və Təhsil Nazirliyi Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının rəsmi hesablamalarına görə Hicri qəməri təqvimi ilə 1445-ci il başa çatır. Yeni 1446-cı ilin başlanğıcı Məhərrəm ayının 1-i miladi təqvimdən 2024-cü il iyul ayının 7-sinə, Aşura günü isə iyul ayının 16-sına təsadüf edir. Bundan əlaqədar Kərbəla və vətən şəhidlərinin xatirəsinə qan vermə aksiyası Qan Bankının paytaxta və bölgələrdəki filiallarında, ha belə digər səhiyyə ocaqlarında keçiriləcək. Həmin məkanların ünvanları Qafqaz Müsəlmanları İdarəsinin rəsmi web səhifəsində yerləşdiriləcək. Müraciətdə həmçinin məhrəmlik mərasimləri zamanı müxtəlif alətlərlə bədənə xəsarət yetirmək, qan çıxarmaq, qurşağa dəstə oynaraq sinə vurmağın dinimizə görə qəbul edilməzliyi vurğulanıb. Qazlar Şurası dövlət qanununun müddəalarına riayət edərək dini mərasimləri məscid, ziyarətgah və onlara aid ərazilərdə keçirilməsini, Təziyyə mərasimləri zamanı milli mənəvi dəyərlərimizə və dövlətçilik ənənələrimizə xələl gətirən şüarların səsləndirilməsinin, dövlət simvollarına uyğun olmayan atributların istifadəsinin və ictimai əsayişin pozulmasının Azərbaycan qanunlarına zidd olduğunu diqqətə çatdırıb. Müzik
Axşam saatlarında Xətai rayonunda yaşayış binasında güclü yanğın qeydə alınıb. Hadisə səbəbindən sakinlər təxliyə edilib, xoşbəxtlikdən yanğın zamanı zərər çəkən olmayıb. Paytaxtın Xətai rayon ərazisində General Şıxlınski küçəsində 16 mərtəbəli binanın şaxtasında yanğın hadisəsi baş verib. Yanğın hadisəsi hazırda söndürülü Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən və əhali də təxliyə edilib binada yaşayan sakinlər. Qeyd edim ki, binanın şaxtasında baş verən hadisə nəticəsində liftin içərisindəki naqillər eyni zamanda liftin kənarlarında bir neçə material da yanıb. Ancaq yanğının evlərə keçməsinin və yaşayış binasına keçməsinin ümumi olaraq keçməsinin qarşısı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən alınıb və əhali də elə təxliyə edilib. Deməli, Xətai rayonunda General Şıxlınski 57 ünvanında 17 mərtəbələ, hündür mərtəbələ yaşayış binasında 112 və 101 xidmətində yanğın barəsində məlumat daxil olmuşdur. Dərhal hadisə yerində 101 xidmətinin, dövlət yanğın mühafizə xidmətinin yanğın drujnası və regional Bakı regional şəxsiyyəti yürüş etmiş. Hadisə yerinə çatdıqdan sonra deməli mərtəbələr boyunca elektrik şaxtası yanmışdır. Deməli birinci mərtəbədən düz 16-cı mərtəbə kimi elektrik naqilləri yanmışdır. Mənzillərə ziyan dalmayıb, yanğın qısa bir müddətdə söndürülüb, binanın şəxsiyyəti təhlükəsiz yerə təxliyə olunub. İsmayılda da yanğın hadisəsi baş verib. 3 ailənin yaşadığı 5 otaqlı mənzil yanaraq külə dönüb. Hadisə Qalınşah kəndində Bəhrən Bayramova məxsus fərdi yaşayış evində qeydə alınıb. Yanğın zamanı ev sahibi və həyat yoldaşı zəhərlənmə diaqnozundan İsmayılı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Saat 3-4 radələri olardı dedi. Bir de gördük ki, şaqqıltı səs gəlir. Yoldaşım dedi ki, yağış yağır. Yağış yağır deyəndə çıxdı, çölə qışqırdı, vay evimiz yağdı. Çölə çıxanda mən yıxıldım. Yıxılan yoldaşım qışqırdı, ay dad evimiz yandı. Ay ev yandı, Nərman balaca oğlum bu evdə uşaqlarla, körpü uşaqlarla. Qışqırdı, qiyamət uşaq çıxdı, bu uşaqları helə ki, məcbur çıxartdıq, götürdük. Mənim ondan sonra xəbərim olmadı. Düşdüm yerə, məni aparıblar, skor ilə aparıblar. İynə, dərman orada. Gəldim, qaydandan sonra gəldim. Təmiz taşıb yanıb, heç bir şey qalmayıb. Qışqırdım, hay haray qoymadılar, qoşuna gəldi çıxdılar, nəvələrin içərdən çıxarda bilmirdilər, yüz yolundan çıxardılar. Özüm xəsarət almışam, aparıblar xəstəxaniyə, orada qollarım əzilib, yoldaşım əzilib, pis olmuşum, uşağım bir əzilib. Yenə hadisə gecə saat 4 radələrində baş verdi və gecə saat 4 radələrində elə həmin andan hadisə baş verən kimi hadisə yerinə gəlmişik. İcra nümayəndəsi ilə biz bərabər olaraq rayon rəhbərliyinə məlumat verilmişdir və bu günləri bir hal-hazırda çalışırıq ki, özə ailəyə hal-hazırda maddi yardım, hər cür köməklik göstərək və onların yeni evlə təmin olmasına yardım edək. Pirşah qəsəbəsinin bağlar masivində yaşayan sakinlər yalnız 173 B saylı marşrutun ümidinə qalıblar. Ərazidə bircə bu avtobus işləyir ki, onun da problemlərini saymaqla bitməz. Vətəndaşların digər bir çətinliyi isə su ilə bağlıdır. Aidiyyət qurumların mövqeyini öyrənmişik, görək problemlərin həlli ilə bağlı nə deyirlər. Burada ümumiyyətlə marşrut yoxdur. Ümumiyyətlə. Hansı bir marşruta qabağın yaxınlaşdı desən ki, niyə işləmirsən? Deyirə, gedir üçünə qarış. Bura ailən dörddə nə idi? Dördün ikisi işləyir. O da üç saatdan bir, dörd saatdan bir. O da gəlir burada, sofra gəlir, bu kəllədən qaydırlar. Heç bura da gəlmir. Bura Sabunçu rayonu Pirşağı qəsəbəsi Bağlar Masivi adlanan ərazidir. Əraziyə yalnız 173B saylı marşrut xətti işləyir ki, o da saatlarla gəlmək bilmir. Hətta burada dayanacağın belə qurulmadığının şahidi olduq. 40 dəqiqə, bəzən elə o ki, 1 saat insanlar yollarda qalır. Təsəvvür edirsiniz, mənim indi müsahibə verdiyim yerindən
kəndin mərkəzinin arası 2 kilometrdir. 2 kilometr insanlar piyada gedir. Cavanları qoyaq qırağa, ağ bir çək, axsaqqal, xəstə, hamı piyada gedir. Dayanacaq da problemi var burada, yəni dayanacaq bəlkə bir yerdə şüşəli bir yer, mən kənddə də görməmişəm şüşəli bir dayanacaq, buralarda da yoxdur. Yəni. İnsanlar bir 40-45 dəqiqə gözləyir, birinci keyfiyyəti yoxdur, sınıq salxı avtobuslardır, işə gedənlər üçün çox zülümdür. Çox gec-gec gəlirlər. Taksilərlə ancaq istifadə edirik. Taksilər bir matdan gedirdi, indi ucaqları da qaldırıblar. Məktəb açılacaq, uşaqlar tələbələ getməyi, gəlməyi çətin məsələdir. Yəni. Bura bir dənə avtobusdur, o da bərbat gündə işləyir. Çıxırsan, saatlərlə gözləyirsən, yarıyə də gedəndə xarab olurlar. Bir dənə düzəməlli avtobus da vermirlər. Çəkiliş vaxtı avtobus sürücülərinin mövqeyini öyrənmək üçün azı yarım saat gözləməli olduq. Sürücülərdən biri problemi xəttə buraxılan avtobus sayının az olduğu üçün yaşandığını bildirdi. Çox haqlı deyirlər, düz deyirlər. Marşrutda maşın sayı azdır. Maşınların çoxu motorla dayanıb qarajda ona görə. Çox olanda interval az olur. İndi marşrut yoxdur. 8 maşında 15 dəqiqə işləyirik. Ərazidə yaşayan sakinlər su problemindən də əziyyət çəkdiklərini, içməli və kanal suyuna həsrət qaldıqlarını deyirlər. Həftələrlə su görmürük. Uşa neçə ildir, mən burada 45 ildir yaşayıram. Hələ də su problemdir. Kanalın özündə bura gələn su yoxdur. Bizə lazımdır ki, həftədə 2 dəfə əməlli başlı su versinlər. Bizdə nasos nə var bir şahada? Nasos işləmir. Keçən vaxt mən deyəndə ki, bu nasos nə üçün işləmir? Xərəb olsa 7000 deyə bunu düzəltməyi. Abi, mən buna baxmalıyam. Marşrut avtobuslarının az olması məsələsi ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, problemin aradan qaldırılması üçün göstəriş verilib. 173B nömrəli marşrut xəttində 6 avtobus sərnişinlərə xidmət göstərir. Günün pik saatlarında avtobusun keçdiyi küçə və prospektlərdə müşahidə edilən sıxlıq səbəbindən marşrut xəttində ləngimələr yaranır. Sözü gedən marşrutun daşıyıcısına gündəlik xəttə çıxan nəqliyyat vasitələrinin sayının sərnişin tələbatına uyğun tənzimlənməsi və hərəkət cədvəlinə ciddi riayət olması ilə bağlı tapşırıq. Su probleminə gəldikdə isə Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyindən şifahi olaraq bildirildi ki, sözü gedən ərazidə Sabunçu Su Kanal İdarəsinə məxsus su şəbəkəsi mövcud deyil. Yeni su şəbəkəsinin qurulması mərhələli şəkildə icra edilir. Və sonda həftənin ilk iş günlərinə olan hava şəraiti açıqlanıb. Hidrometeoroloji Proqnozlar Bürosundan verilən xəbərə görə, ölkə ərazisində yağış yağacağı, şimşək çaxacağı gözlənilir. İyulun 8-i və 9-unda həftənin ilk günlərində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu, əsasən yağmursuz keçəcək. Lakin 8-i gündüz saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimal olunur. Mülayim şimal-qərb küləcək. Havanın maksimal temperaturu 32-37 dərəcəsi olacaq. Bölgələrdə də bəzi yerlərdə yağıntılı hava şəraiti davam edəcək. Əsasən dağlıq dağətəy rayonlarda yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu çəcəyi ehtimalı olunur. 8 axşam saatlarından yağıntılar tədricən kəsəcək. 9-u əksər rayonlarda yağmur hava şəraiti müşahidə olunacaq. Mülayim şəkil əsəcək. Havanın maksimal temperaturu Aran rayonlarında 33-38, dağlıq ərazilərdə isə 18-23 dərəcə isti olacaq. Belə hörmətli izləyicilər, saat 23 buraxılışının sonuna gəldik. Çatdıq, siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Pay vasitəsilə bizi həm Avropa, həm Dasiyada izləmək mümkündür. Eyni zamanda Qabil yayımında Aztelekom və Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımında isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımında isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV, TV Plus-da da yayımlanır. Odur ki, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti buraxılışlarda yenidən görüşənə dək. Sağ olun, gecəniz xeyirə qalsın.